Bal ağrılar tərəfindən bitkilərdən toplanan şəfaverici təsiri çox güclü olan bir qidadır. Ağrılar təbii balı çiçəklərdən sızan şirin şirədən, nektardan hazırlayırlar. Balın kimyəvi tərkibi 20% sudan, 75% şəkərdən və 5% digər maddələrdən ibarətdir. Hörmətli izləyicilər, indi hal-hazırda biz arıları arıxanadan dağlara daşıyırıq və həmin prosesi çəkib sizə göstəririk. Yəni, baxın sizdəki, yəni, biz balları necə əldə edirik. Yəni, indi görürsünüz özünüzdə, yəni, gecə vaxtıdır arıları, yəni, buradan maşınlara yəni, yükləyib dağlara daşıyırıq. Arıları indi hal-hazırda maşınlara yükləmişik, dağa daşıyırıq və artıq bütün arılar maşına yüklənilib. Yəni ki, orada boşaldırıq arıları yenidən, yəni həmin kadrlarda bir-bir çəkib sizi göstərək. Hörmətli izləyicilər, indi hal-hazırda arılar gətirmişik dağlıq bir ərazidir, meşəlidir. Yəni Hirkan Milli Parkının səhrədidir bu ərazi. Arıları biz bura yəni əziyyətlə, yəni özünüz də yəni görürsünüz ki, yəni necə maşınla bura gətirdik. Bura yəni elə bir yoldur ki, ancaq bu cür yəni maşınlarla arıları bura daşımaq olur. Və mənim məqsədim nədir? Arıçıların əziyyətini çəkib mən sizə göstərmək istəyirəm. Yəni biz arıçılar təbii balı necə əldə edirik? Yəni özünüz də yəni görürsünüz ki, min bir əziyyətlə bu cürlə biz bal əldə edirik. Qram bal istehsalı üçün arılar nə az nə çox, tam 46 min kilometr məsafə qət etməlidir. Müqayisə üçün deyək ki, bu məsafə ekvatorun uzunluğundan belə çoxdur. Hörmətli izləyicilər, yəni özünüz yəni görürsünüz ki, may balını süzmüşük. Yəni artıq bal aralarda heç bir yəni bal yoxdur. Yalnızca balalardır. Yenidən qeyd etmək istəyirəm. Arılar burada bir aydan çox müddətdə qalacaq və bal yığacaq təbiətin qoynunda. Və indi hal-hazırda gördüyümüz yəni rampalarda, çərçivələrdə yəni heç bir bal söhbəti yoxdur. Buyurun. Yəni ki heç bir bal yoxdur. Çünki may balı artıq süzülüb. Və indi payız balının yəni süzümünə doğru gedirik. Hörmətli izləyicilər, artıq haradasa 15 gün olar arıları gətirmişik bura. İndi arılar hansı bitkilərdən məhsul yığıb? Necə məhsul yığıblar? Yəni 15 gün ərzində nə məhsul yığıbsa onları çəkib biz sizə göstərəcəyik. Yəni videonu axıra kimi izləyin ki bütün prosesləri biz sizə çəkib göstərə bilək. Hörmətli izləyicilər, yəni hələ görürsünüz ki, arılar çox az bir miqdarda yəni rampalara bal vurub. Bu, yəni şübhəsiz ki, arıların içində haradasa 10-a yaxın çərçivələr var. Amma bu pətəy, yəni ən axıncı pətəydir, çox güclü bir miqdarda yəni bal vurub. İndi arının görək xəzinəsində balın vəziyyəti necədir, yəni işləyiblər, işləmirlər. Yəni özü də yəni, görürsünüz ki, yəni tamamilə fərqlidir. Yəni bu arının rəngi bal olmayan həmişə pətəylər bir qədər qara olur. Amma burada yəni artıq ağardı bu arılar belə deyək.
Yani bunu dikkatle çekin. Yani özünüzde yani görürsünüz ki yani arılar haradasa bu çerçevede bir yarım kiloya yakın ballayacak. Yani hala arılar 15 gündür düzde burada işleyir. Yani bu çerçeveye yani az miktarda bal vurur. Kalan sesi çiçek uzun. Yani çiçek tuzu dediğimiz yani min bir derdin dermanı olan yani dikkatle çekseniz yani bu kanallarda yani göreceksiniz sarı kırmızı renkte olan yani çiçek tuzu. Yani çiçek tuzu da biz bilirik ki insan yani organizmimizin hadsiz derecede hayırlı bir şeydir ve onu biz arılardan elde edebiliriz. Maşallah. Hürmetli izleyiciler, bakın bu çerçevede yani arı hala yine demek istedim. Təqribən bu çerçevede 1 kiloya yakın bal olar. Qalan hissəsi yumurtadır. Yani artık arı başlayıb qulumlanmağa. Yani Allah şükürler olsun, təbiət bu illeri məhsuldarlığı da yani yaxşı olacak. Elə görünür. En azından ilk 15 günlük ərzində yani ucuz görünür. Dünyada ən bahalı bal Türkiyədə istehsal olunan elf balıdır. Onun 1 kilogramının qiyməti 5000 avrodur. Bu bal Artvin yaxınlığında yerləşən Sarıkayır vadisində istehsal olunur. Maraqlıdır ki, bütün digər qida məhsullarından fərqli olaraq bal kiflənmir. Hətta məqsədli olaraq kif göbələklərini daxil etdikdə belə tezliklə məhv olurlar. Hörmətli izləyicilər, yəni min bir dərdin dərmanı olan təbii balın sizin vaxtıdır. Özdə yani bildiğimiz kimi payız balı balların yani şahı sayılır. Yani en keyfiyyətli bal sayılır. Və hörmətli izləyicilər, budur. Yani arıların təbiətin qoynunda cənnət məkan bir yerdən yığdığı təbii bal yani hal-hazırda görürsünüz ki yani çərçivələrdə və pətəklərdədir. Bu təbii balı biz necə əzabla, əziyyətlə yani yetişdiririk, onları isə çəkib göstəririk. Yani bu yenəldə mən qeyd etmək istəyirəm. Bu təkcə mənim əziyyətim deyil. Bu bizim bölgəmizin, bizim rayonumuzun əsil arıçıların yani işidir bu. Yani bizim rayonumuzda bütün arıçılar bu cür əzabla, əziyyətlə bu məhsulu yetişdirib və insanlara təklif edirlər. Və eyni zamanda Respublikanın Kənd Təsərrüfat Nazirliyi tərəfindən təşkil olunmuş sərgilərdə, yarmarkalarda bax bu cür əziyyətlə yetişdirilən balları biz ora çıxardırıq. Və mən bu kadrları niyə çəkib sizə göstərirəm? Yəni balın bugün insanlar arasında yəni saxta yoxsa təbii olmağı çox ciddi bir mövzudur. Ona görə yəni mən çəkib göstərirəm ki, insanlar görsünlər ki, doğrudan da həqiqətən biz təbii bal insanlara təklif edirik. Əziz tamaşaçılarımız, bal seçimində xaralanan ballara daha çox üstünlük verməliyik. Balın 100 illərlə xarab olmadan qalmasının səbəbi xarlamasındadır. Xarlanmış bal heç vaxt öz keyfiyyətini itirmir. Həmçinin bu şirin qidanı alarkən olduqca diqqətli davranmalıyıq. Mütləq etibar etdiyimiz sınanmış mənbələri seçməliyik. Hörmətli izləyicilər, hal-hazırda balı süzəndə sizi inandırır ki, yəni arıda yəni təzə gətirdiyi yəni bal var. Baxın, görürsünüzmü? Yəni baxın, təzə gətirilən baldır. Yəni çox təbii, yəni görürsünüz, yəni özünüzə yəni görülür. Doğrudan da bu cənnət məkan bir yerdə yetişilən balın yəni necə deyərlər yeri bal. Təqdim etdiyimiz üsullarla aldığımız balın xalis olub olmadığını asanlıqla yoxlaya biləcəksiniz. Balı qaşıqla götürdükdən sonra qaşığı çeviririk. Bal qırılmırsa deməli heç bir qatqısı yoxdur. İkinci üsul isə balın qoxusuna görə ayırd edilməsidir. Məsələn, şam balından mütləq şam ətri gəlməlidir. Süni hazırlanmış balların isə heç bir qoxusu olmur. Hörmətli izləyicilər, yəni görürsünüz ki, çərçivənin bir hissəsi baldır, amma digər hissəsi isə çox möhtəşəm şəkildə görünən, yəni təbii çiçək tozudur. Yəni çiçək tozu min bir dərdin dərmanıdır. Mən yenə bunu qeyd etmək istəyirəm. Yəni görürsünüz ki, yəni bu çərçivədə hardasa bir kilo yarıma qədər bal olacaq. Hardasa bir 100 qrama yaxında çiçək tozu var. Yəni gülən çiçək tozu.
Hörmətli izləyicilər, bu çərçivə isə bu arıya təzə verilmiş çərçivədir. Və yeməkli pətək. Yəni qara rəngdə olan pətəklər insan orqanizminə daha çox xeyirli olduğuna görə, sadəcə bir qədər bərk olduğuna görə insanlar onu qəbul etməyə çətinlik çəkirlər. Amma təzə verilmiş pətək isə, yəni gördüyünüz kimi bu cür. Yəni bu tam yeməli pətəkdir. Yəni buranı çəkin. Yəni tam pulumlanmış, hazır, yəni yeməli pətəkdir və arının, yəni bunu biz pətək balı kimi insanlara təklif edəcəyik. Hörmətli izləyicilər, yəni bu arın artıq balını sürmüşük və qışdan arılar biz balı götürəndən sonra necə qışdan çıxacaq? Və insanların arıçılara inamsızlığın əsas səbəblərindən biri odur ki, qışda arılara nəyisə yedizdirirlər. Şəkər mi deyim, pesok mu deyim, yedizdirirlər. Amma bu tamamilə qeyri-mümkündür. Çünki qışda heç bir şey arıya yedizdirmək olmaz. Yəni bu qeyri-mümkündür. Bunu mən deyirəm, bütün arıçılar da bunu təsdiq edəcək. Və arı üçün, yəni gördüyünüz kimi 1, 2, 3, 4, 5, 6 dənə ramka yəni bal saxlayır. Yəni özünüz də yəni görürsünüz ki, yəni balası olan ramkalar arıdan çıxarmaq olmur. Çünki çıxarsa aparatda bu ballar məhv olur. Və bu çərçivədə harca 1 kilo, 1 kilo yarım bal var. Yəni bu cür 6 dənə çərçivə yəni gördüyümüz kimi arılarda bunlar yəni qalır. Və arını bir də biz yəni buradan daşıyarıq. Yenidən arıxanamıza və bu ballar qışdan çıxacaq. Hörmətli izləyicilər, indi hal-hazırda yəni balın qaymağını tuturuq. Yəni qaymaq tutulmasa pulumlanmış yerlərdən bal süzülməyəcək. Və bu qaymağı biz tutarıq və balı aparata süzürük. Və hal-hazırda yerinə getirmək istəyirəm ki, hal-hazırda yəni süzdüyümüz bal payız balıdır. Yəni qaymaqlar yəni bu cür tutulur. Və bir şey də qeyd etmək istəyirəm, yəni balların keyfiyyətlisindən keyfiyyətlisi balın qaymağı hesab olunur. Və balın qaymağı da yəni gördüyünüz kimi hal-hazırda yəni bu cür qablarda yəni doldururuz, yəni bu qaymaqlar zay olmamalıdır. Və yəni həkimlər daha çox baldan qaymaq yəni insanlara yəni təklif edirlər ki, yəni sağlam olmaq üçün ümumiyyətlə bal qəbul edərkən, yəni qaymaqdan daha çox istifadə edəsindir. Hörmətli izləyicilər, mən bir şey də yəni qeyd etmək istəyirəm, bunu dönə-dönə. Bəzi dırnaqarası arıçılar bugün insanlara küçələrdə və yaxud da ki, bazarlarda insanlara deyirlər ki, bal min bir dərdin dərmanıdır. Bəli, bal əlbəttə 100% min bir dərdin dərmanıdır. Amma hər hansısa bir insanın canı ağrıyanda ya bir yəni xəstəliklə bağlı şikayəti olanda deyirlər ki, sən mütləq bal qəbul etsən, sənin filan xəstəliyi misal üçün sağalacaq. Amma bal heç bir xəstəliyə qarşı birbaşa vasitə deyil. Bax, bunu mən dönə-dönə deyirəm. Bal heç bir xəstəliyə qarşı birbaşa vasitə deyil. Amma insan sağlam olmaq üçün təbii baldan mütləq şəkildə istifadə etməlidir. Düzdür, balın yəni məddə xəstəlikləri üçün bəzi metodlarını biz arıçılar bilirik. Misal üçün, balın çiçəyətozla qarışığı var, balın propolislə qarışıqları yəni var bunlar. Yəni müəyyən yəni şeyləri biz öz təcrübəmizdə bilirik. Amma kimsə sizə deyirsə, siz mütləq misal üçün bu baldan alın, bu bal
Nə misal üçün sizin mədəniz əgər ağrıyırsa baldan qəbul edin, mədəniz sağalacaq. Amma bu baxın tamamilə yalandır. Balın müalicəvi yəni ki qəbul etmək istəyirsinizsə bunu birinci həkimlərlə məsləhət bilin. Elə insanlar var, onun mədəsində problem var, o bal qəbul edə bilməz. Yəni belə şeylər də var. Kiminsə deyirlər ki, başı ağrıyırsa gedib bazarda hər hansı bir bal satana, yəni yaxınlaşır, deyir ki, sən bu baldan al, qəbul elə, sənin nə bilim başın ya məddən olsun, ya nə bilim məddəsində yazmalar olanlar, nə bilim qan təzyiqi aşağı olanlar, qan yəni az olanlar, yəni bunlar yəni tamamilə alverçilərin yəni peşəsidir. Bu arıçıların peşəsi deyil. Çünki arıçı heç vaxtı yalandan yəni kimə isə deməz ki, sən bu balı qəbul etsən, sən mütləq şəkildə sağalacaqsan. Bu tamamilə yəni yalan bir sözdür. Amma mən yenidən qeyd etmək istəyirəm ki, mütləq şəkildə hər bir insan həftədə ən azından 3 dəfə bal qəbul etməlidir. Çünki bal insan sağlamlığı üçün hədsiz dərəcədə xeyirli bir qidadır və balın heç bir ifrazatı yoxdur. Bal qəbul edəndə təbii bal birbaşa qana hopur və insan orqanizmini immuniteti daha da çox gücləndirir və insan əhval ruhiyyəsini qaldırır və insanın orqanizmini sağlam şəkildə yəni qoruyub saxlayır. Yenidən qeyd etmək istəyirəm ki, arı məhsulları min bir dərdin dərmanıdır. Amma mütəmadi yəni olaraq qəbul etmək lazımdır. Hörmətli izləyicilər, indi hal-hazırda gördüyünüz ki, aparatlarda yəni bal süzürük və gördüyünüz yəni aparatda 4 dənə yəni çərçivə qoyuruq və 4 dənə çərçivədən yəni 4-4 çərçivələri bu cür balları süzüb və qablara dolduracağıq və həmin ballarda biz sizə təklif edəcəyik. Hörmətli izləyicilər, yəni bal qabın içində süzülür və qablara necə doldururuz? Baxın, aparatın burada kranı var, həmin kranı açırıq. Və aşağıdan yəni görürsünüz ki, krandan süzülür bal qabların içində. Hörmətli izləyicilər, görürsünüz ki, balın bir tərəfi süzüldü, digər tərəfi isə hələ süzülmür. İndi çərçivələri biz çevirəcəyik və digər tərəfi də yəni balın süzüləcək. Yəni görürsünüz, bir tərəfi süzülür, bir tərəfi süzülməyir. Hörmətli izləyicilər, yəni görürsünüz ki, bal artıq pətəklərdən yəni bu cür süzülür. Mən yenidən qeyd etmək istəyirəm. Təmiz, xalis bal alanda əsl arışılardan bal alır. Yəni, ürəyini istəyən, yəni gedib hər hansısa bir bazardan, ya marketlərdən, küçələrdə satılan ballar heç də əsl arışıların məhsulu deyil. Yəni, biz bu videoda sizə hər bir şeyi təbii şəkildə göstərdik ki, necə əzabla, əziyyətlə biz bal yetişdiririk və balın bütün, yəni arının yəni bütün proseslərini bir-bir sizə çəkib göstərdik. İndi hal-hazırda balı necə süzürük, həmin kadrlarda sizə göstərdik. Sizə də sonsuz dərəcədə təşəkkür edirəm ki, bu kadrı əziyyət çəkib izlədiniz. Çox sağ olun, var olun. Yəni, bu bir arıçının həyat macerasıdır, bu bir arıçının iş fəaliyyətidir. Bir daha təşəkkür edirəm.